Salam uşaqlar. Neymişiz? Bugün Freddy 4 oyun təzə çıxıb. Oyun oynayı çıxın. Hələn başa sala bilmirəm. Şimdi qaçı da bilmirəm. Bilmirəm oyunu bax. Dədə dədə gəndim də. Bax. Girəyim. Qoxsuram. Dur, qoru qara. İlk də çıxın yox. Bir seçim yok. Çünkü gelin ver. Geçsene. Git. Oo. Bacı bildim. Bacı başa düştüm. Ben bizi oynayabilmedim. Sabah oynayabilirim. Evde çıkmıyor yok. Sağ ol. Gittim. Alaba alamamış.